Bugün 20. əsrin ən dəhşətli qırğınlarından biri olan Xocalı soyqırımından 30 il ötür. Xalqımız Xocalı soyqırımı qurbanlarının xatirəsini ehtiramla yad edir. 30 illik həsrət bitdi, torpaqlarımız mənfur düşmənin işğalından azad edildi, ərazi bütövlüyümüz təmin olundu. İndi üç rəngli Azərbaycan bayrağı işğaldan azad edilən torpaqlarımızda, Füzulidə, Cəbrayılda, Qubadlıda, Zəngilanda, Ağdamda, Laçında, Kəlbəcərdə, Şuşada dalğalanır. Azərbaycan xalqı Xocalı soyqırımını heç vaxt unutmur və unutmayacaq. Bugün 30 il əvvələ qayıdır, o amansız soyqırımını, onun günahsız qurbanlarını yenidən yad edirik. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni hərbi birləşmələri keçmiş Sovet ordusunun Xankəndi şəhərində yerləşən 366-cı motoatıcı alayının iştirakı ilə Xocalıda dəhşətli soyqırımı törətdi. Xocalı erməni silahlı birləşmələrinin ölkəmizə təcavüzünün kulminasiya nöqtəsidir. Erməni faşistləri aylarla mühasirədə saxladıqları bu dinç şəhəri öz havadarları ilə birgə bir gecənin içində yerlə yeksan etdilər. Bugün xalqımız 20-ci əsrin ən dəhşətli qırğınlarından biri olan Xocalı soyqırımı qurbanlarının xatirəsini qalib ölkə, qalib xalq kimi ziyarət edir. Düşməndən bütün şəhidlərimiz kimi Xocalı soyqırımı qurbanlarının da qisası alınıb.